də müəllimlər, kəsrlər haqqında, kəsrlər bölməsinə aid çox maraqlı bir sual tipini sizə indi izah edəcəm. Sualımız belədir: 115/3, 111/5, 107/7 vəs-sairo 3/91 ədədlərindən tam ədəd olanlarını tapın. Yəni bunların içərisində neçə dənə tam ədədi varsa, biz onları tapmalıyıq. Əvvəlcə baxaq kəsrlərimizə. Görürük ki, kəsrlərimizdə sürətləri də ardıcıllıqdır. Məxrəcləri də ardıcıllıqdadır. Baxırıq. Surətdəki ədədlər necə azalır? 4 4 azalır. Düzdürmü? Deməli bax bu kəsrin surətləri ədədi silsilədir. Bunlar 4 4 azalırsa, deməli bu silsilənin fərqi 4dur. Deməli -4n. Deməli biz yazırıq bunu. -4n, yəni dsi -4dur. Bunun üzərinə, yəni n = 1 halında, yəni birinci kəsri tapmaq üçün n = 1 halında biz burada deməli bu kəsrin üzərinə hansı ədədi əlavə etməliyik ki, yəni n bərabər 1 olsa, üzərinə hansı ədəd gəlməlidir ki, 115 alınsın? Təbii ki 110 9 əlavə etməliyik. Məxrəcə baxırıq. Məxrəcə necə artıq 2 2 artır, yəni bunun d-si müsbət 2-dir. Deməli bu kəsr olacaq 2n məxrəci və n yerinə 1 qoysaq üzərinə də 1 gəlməli ki, bu kəsrimiz belə alınsın. Baxırıq ki, bizim kəsrimiz, yəni burada olan kəsrlər -4n+119/2n+1 şəklində düsturla olan bir ardıcıllıqdır. Gələk baxaq bulara indi. Deməli, -4n-2+121 2n+1. Burdan alırıq -2^121/2n+1. Yəni burada tam ədəd alınması üçün biz baxmalıyıq burada 121-in natural bölənlərinə. 2m+1 nə ola bilər? 2m+1 1 ola bilər. 2m+1 11 ola bilər və 2m+1 isə 121 də ola bilər. Aha. Gəl indi əsas məsələ burdan sonradır. Deməli, 2m+1 1 ola bilərmi? Xeyr. Niyə? Çünki bizim məxrəcimiz 1-dən başlamır. Bizim məxrəcimiz 3-dən başlayır. Yəni biz burada zətn m=0 tapacağıq. Olsun da bu olmaz çünki bizim məxrəcimiz 3-dən başlayır. 2n+1 = 11 ola bilərmi? Bəli, n = 15 olacaq. Belə bir kəsr alındı. Yəni artıq bizim ədədimiz olacaq belə. -2^121 / 11 = -2^11 və bərabər alacağıq biz 9-a bərabər. Yəni bizim bu kəsrimiz, bizim bu tam ədədimiz 19-u tapmışıq. 2n+1 = 121 ola bilərmi? Xeyr. Çünki bizim məxrəcimiz son olaraq 91-də dayanır. Deməli biz burada 121-i də götürə bilmərik. Deməli bizim burada bu ədədlərin içərisinə tam olanları bəli, bir dənədir və bu ədədimiz də 9-a bərabərdir. Sağ olun müəllimlər, diqqətiniz üçün təşəkkür edirəm.